Salam əziz və dəyərli izləyicilərim. Bir daha hər birinizin qarşıdan gələn bayramınızı təbrik edirəm. Çox sağ olun, var olun, izləyirsiniz, dəyərləndirirsiniz. Gözəl sözləriniz üçün, gözəl şərhləriniz üçün bir daha hər birinizə təşəkkür edirəm. Çox sağ olun, var olun. Bugün mən qacqova hazırlayacağım. Bunun üçün bizə 1 kilo un, 200 qram xama, 1 stəkan ilik su, 1 stəkan ilik süd, 150 qram kərə yağı, 3 ədəd yumurtanın sarısı, 1 xörək qaşığı şəkər tozu, 1 xörək qaşığı duz, yarım çay qaşığı sarı kök. İndi isə apara hazırlayıram. Yarım stəkan ilik su, 1 xörək qaşığı quru maya, 1 xörək qaşığı şəkər tozu, 2 xörək qaşığı un. İstiyini hazırlayacağım. Bunun için bize yarım kilo un, 100 gram kere yağı, kumaç hazırlayırız. Bir çay kaşığı raziyana, 1 çay qaşığı cirə, 1 xörək qaşığı duz, yarım çay qaşığı qara istok.
İndiyse içmenizi kovururum. Kündemiz oldu. Şimdi bunun dokuzunu da yayacağız. Yağlı. Üst üste yığacağız. Üçü. He. Ay sağ ol. Bu ne tatlı koval olacak böyle. Umudum da eldeyim. Bak bak bak. Ay sağ ol. Ay sağ ol. Aferin Umud'a. Umud'a aferin. Bu da kırmızı. Bununla kestik. Bunu şimdi yayar. Dokuzunu da yayar. Bıraktırdı. Hamazın da var mı? O nedir be o yeke? Aldı. Kim aldı? Ma. Sen aldın? Ha. Kimden getdin aldın Umut? Amin. Amin ne? Ata. Atanla? Şu. Ata işe gidi? Ma. Sen de işe gideceksin? Tut. Mama. Tut.
Yağmur ya, dokuzunda süsleyin yavrum Dile. Geçin koğalımız çıksın. Ama. Sen koğal hoş değilsin mi? Ama. Axırıncı yuxamızı səririk, tazı bunu yağlamırıq. Dada! Hə, bunu yağlamayacaq, çünki artıq hissəsini yağlamışdıq. Ay, sağ ol. Aha, ala oraya, stolumuzun üstə qoy. Aferin, sağ ol. Basmaq olmaz. Elə olmaz mı? Bak, indi gör mama nə qədir. Çəsin mi bunları? Yox. Niyə? Çəsin? Bak, üç barmaqdan bir kəsəyim. Üç barmaqdan bir, üç santdan bir. Yox. Al mama. Ha. Mama. Dal. Çək, mama. Mama. Ya! Al mama. Ayşu. Ayşu. Eləmə Ayşu.
160 dərəcəli sobada bişiririk.